Salam, hürmetli tamaşaçılar. Hakk'a Sarı verişinin bugünkü konağı, Borçalımızın güzel ziyalısı, şahsen benim çok kabaklardan tanıdığım güzel kalem sahibi, güzel şiirler ve publistik makaleler müellifi, bir nice kitabın müellifi ve hayatını, şuurlu hayatını uşaklarımızın, gençlerimizin mariflenmesine hasretmiş dostumuz, ziyalımız, güzel insan Bedreddin Veliyev'i stüdyomuza davet etmişik. Bedreddin müəllim, hoş gelirsiniz. Sağ olun, hoş geldiniz. Bedreddin müəllimin gördüğü işler hakkında yazdığı kitaplar, şiirler, publistik yazılar ve hikayeler hakkında ilerleyen dakikalarda söhbət edeceğiz. Ancak mənə elə gəlir ki, elə biz birbaşa sözü şairə versək daha yaxşı olar. Buyurun. Ali müəllim, çok teşekkür ederim məni studiyamıza dəvət elədiyinizə görə. Mən də çox şadam ki, gəlib dəyərli tamaşaçılarla özümün nətər deyirlər şiirlərimi və ya söhbətimi, fikirlərimi bölüşəcəm. Mənim üçün böyük şərəf duyuram və tamaşaçıların hamısını mən də salamlayıram. Onların hamısına uzun ömür, can sağlığı arzu edirəm. Sağ olun. Amma bir şey var ki, bizim Hakk'a Sarı verilişinin əsas məğzi ədəbiyyatımıza aiddir və tamaşaçılar səninlə şiir gözləyir. Çox gözəl. Mən də buyurun. Varını verən, əziz tamaşaçılar, varını verən utanmaz. Mənim qələmim bəlkə də əlim əlim dediyi qədər güclü olmasa da, hər hal Allahın əta elədiyi təb və ilham olanı mən nətə deyirlər ortaya çıxacaq. Sözündə də məlumdur ki, bütün ziyalılarımız, uşaqlarımız, ümumiyyətlə Azərbaycan xalqının bütün üzvlərinin hamısı Allahdan sonra ən müqəddəs varlığı ananı hesab edirlər. Sizin bir anadır şeiri var, onu istəyərdik deyəsiniz tamaşaçılarımız üçün. Əli müəllim, çox gözəl qeyd elədiniz. Mənim özümün indi müəyyən məclislərdə oluram, hər yerdə yaxşı ziyalılar içində, insanlar içində. Özümün bir sözüm var ki, ümumiyyətlə bizim İslam aləminin qayəsinə görə qarşısında səcdəyə düşləsi bir varlıq var, o da Allahdır. Ancaq mənim aləmdə ondan sonra hər hal insanoğlunun qarşısında ehtiramla diz çöktüyü üç varlıq yenə var. Bunlardan ikisi, nətə deyirlər, insan, anadır, atadır, üçüncü mücərrət varlıqdır. Bu, vətəndir. Mən ona görə bu varlıqların hər birinə nətə deyirlər, öz şeylərimi həsr edəmişim. Onda ana haqqında şeyrini deyə. Necə vermək olar onun qiymətin? İçilən antların yüzü anadır. Önündə baş əyib qılın səcdəni. Kəbənin, qiblənin özü anadır. Bizlə yaşar ömrü olsa da gödək, ürəyi bizim üçün məşəldir bir şək, onun göstərdiyi yol ilə gidək, Xudanın düz yolu, izi anadır. Bir dünya gücü var zəif qolunda, oğul, qız səhv tutar sağı solunda, göz qırpmadan özün övlad yolunda, qurban verən sözün düzü anadır. Ana müqəddəsdir vətənlə bahəm, yurdumu da mən müqəddəs bilmişəm. Ana bir vətəndir, vətənin də həm hər dağı, dərəsi, düzü anadır. Onsuz yaranmazdı övladı bəşər, dünya qurulardı bilməm nə təhər, zavallı önündə torpağa düşər, həm əvvəl, həm axır sözü anadır, Tanrının şəfqətli gözü anadır. Analara eşq olsun. Elədir. Bütün neçə yaşında olsaq belə, axsaqqal da olsaq, bizim üçün ana anadır və onun qiyməti həmişə bizim nəzərimizdədir. Bir şey də var ki, ana ilə bərabər həm də insan dünyaya göz açdığı ölkəni, göz açdığı bölgəni,
göz açdığı kəndi, hətta göz açdığı həyəti belə ömrü boyu yaddan çıxartmır. Bədrəddin müəllim Kürdistan devlətində, Kürdistan ölkəsində yaşasa da onun bir bölgəsi olan Qarayazda həməşə ömrünü bu həddə qədər gətiribdir. Bəlkə Qarayaz haqqında sizin şeiriniz var, onu deyəsiniz. Problem yoxdur. Ümumiyyətlə, Kürdistan bizim doğma vətəndir. Biz de bu ölkənin aborigenləriyik, yəni köklü vətəndaşlarıyıq. Və hər kəs, hər bir vətəndaş Azərbaycanlı özünün bölgəsini, özünün elini, obasını vəsb edir, tərənnüm edirsə, bu, dolayısıyla Gürcistan'ın vəsbi tərənnümüdür. Çünki bizim hər birimizin Qarayazıda, Borçalıda, Qaraçöpdə və s. kəndlərdə hamısı Gürcistan'ın hissələri, parçalarıdır və biz bu hissələri, parçaları tərənnüm edəndə vətəni tərənnüm edirik. Qardaş, soruşursan haralıyam mən. Vətənimi tanı, Qarayazıdır. Gürcistan elinə yaraşıq verən İgitlər məkanı Qarayazıdır. Şəhərlər doyurur, dövləti varı, ölsəm qibləm qoyun siz ona sarı. Tiflisin ətrafı, yaxın civarı, Rustavin yanı Qarayazıdır. Şair olan vəsb eyləyər vətəni, köksündə ərsəyə çatdırıb məni. Heyran qoyur bizə gəlib gedəni, bir gözəllik kanı Qarayazıdır. Bəli. Üstünə baxdıqca heç doymaq olmaz, övladlarını atıb dayaqsız qoymaz. Sərhədi, dəli kür, həm kiçik Qafqaz, elmin ünvanı Qarayazıdır. Kür qırağı nəmdiyi qara düz quru, çörəyi ətirli, suyusa duru, dizimin taqəti, gözümün umuru, qəlbimin sultanı Qarayazıdır. Burada qızlar gözəl, oğullar mətin, bənzəri dünyada tapılar çətin, bir yol yoldaşıdır əbədiyyətin, ürəyimin qanı Qarayazıdır. Sığalın çəkibdir qadir ilahı, ellər bəzəyidir obalar şahı, oğlu zavallının həm qibləgahı, həm də din imanı Qarayazıdır. Bütün obalarımıza eşq olsun. Bilirsiniz, qardaş sözünü versin. Bayaq biz ana haqqında bir şiir dedik, tamaşaçılarımıza. Ama dünyada müqəddəs olan varlıklardan biri hem ana hem de atadır. Ona göre ki, atasız ana, anasız ata hiçbir iş görebilmez. Ona göre de bu ikisinin vəhdəti, bu ikisinin birbirine qovuşmağı, bu ikisinin dünyaya evlat getirmeyi bu dünyanın davamı demektir, inkişafı demektir. Ona göre de gel elə ata haqqında da sizin bir şiiriniz var, onu da dilimizə gətirək. Arif olan kəslər fani dünyada fikir verin siz nə sayaqdır ata. Körpənin əlindən tutar gəzdirər, böyüyə arxadır, dayaqdır ata. Qışın da qəmini çəkər yazın da, ata desən can cavabı ağzında. Oğlun da həm ömür boyu qızın da yolunda parlayan mayaqdır ata. Öz evində həm nökərdir, həm əyan. Oğula arxadır, nəvəyə həyan. Övlad istəyini əvvəldən duyan, görən göz, eşidən qulaqdır ata. Bəzən arzusuna çata bilmir. Qüssəni qəlbindən ata bilmir. Oğul, qız yatır, o yata bilmir. Gecələr süpəcən, o yaxdır ata. Zavallı ağır versən nadanlara, kamalı azlara, beyni qanlara, ata qədir bilməz bu cavanlara, hörmət edin siz, 5 günlük qonaqdır ata. Qocalıqda rahat çağı görməyə, aranı görməyə, dağı görməyə, ahirətdə cənnət bağı görməyə, layaqdır, layaqdır, layaqdır ata. Bizim bugün qonağımız olan şair Bədrəddin Vəliyev Borçalımızın bir bucağı olan Qarayazda dünyaya gəlib orada ömrünün bu vaxtına qədər yaşasa da
Borçalı onun için hemşe mukaddes bir mekandı ve sözlerinin en güzelini, en yakışını Borçalı'ya hesredipti. Belki hırdalanmak lazım değil. Belki Borçalı hakkında şeyiniz diye. Ulan Gözel diyelim. Yolun garipten düşse bizim ellere, evvel baş keçitti, sonra Borçalı. Dosta mehribandır, açar boynunu, düşmenini salar dara Borçalı. Könül oxşar gözel abı havası, düzü kəylik dağı qartal yuvası. Qoyulub neçə min ildir binası, az qalıb tarixi yora Borçalı. Cömərddir, kimsəyə ziyan yetirməz. Kəsiyi çörəyi ölər itirməz. Ömründə dilinə yalan gətirməz. Düşsə də ağıra, zora Borçalı. Ağır eldir, tükənməyən varı var. Kişiliyi, namus, qeyrət, arı var. Qonaq gəlsən, gözü üstə yeri var. Baxan deyil yoxa, vara Borçalı. Meymanını xərclər, pul, para Borçalı. Məğrurdur yaltaqlıq yox dinətində. Bir hətəm tayidir səxavətində. Kim nöqsan görür mətanətində? Dayaqdır yoldaşa, yara Borçalı. Zavallı çətinlik çəkir, bəs niyə? Fərqi nədir, harda çatıb ərsiyə? Sevir hər ikisin, vətənim deyə. Bura qara yazı, ora Borçalı. Bu dünya durduqca, dura Borçalı. Eşk olsun, sağ olun. Sizin şiirlərinizdə həmişə torpağa, adətimizə, xalqımıza, vətənə və orada ömür sürən babalara, nənələrə həsr olunmuş gözəl şiirlər var. Mən sizin kitabınızı vərəqlərində bunların hamısına rast gəlmişəm. Və bu gözəl Borçalının sinəsində bugünə qədər ömür sürən, onu şöhrətləndirən, qiymətləndirən, bu həddə gətirən, bu səviyyə qaldıran babalarımız olubdur. Bəli. Tamaşaçılarımız üçün sənin babalar şiirini daha maraqlı olardı, onu deyək. Babalar şiirini deyərik, oğullar böyüyüb ərsəyə çatsa, meyrin nəvələrə salar babalar. Onları əzlər, bağrına basar, hər birini tuz tək yalar babalar. Özünün əylən zaman kürəyi, oğlunu sansa da evin dirəyi, yenə nəvə üçün əsər ürəyi, ömrün önünə çular babalar, riqqətli, şəfqətli olar babalar. Yandırıb sinəsini illərin közü, neçə sistem görüb bulanlıq gözü, ağarıb saçları, qırışıb üzü, tezliklə köz təbilin çalar babalar, cənnətin yolunu bular babalar. Oğlunu itirmiş olarsa əgər, onun surətini nəvədə görər. Dünya tək içili bir dövran sürər. Cəh boşalar, cəh da dolar babalar, nəvələr qəlbində qalar babalar. Zavallı qəddini fələk büksə də, bəlalı başına boran töksə də, fil çəkməz yüz dərdü qəmi çəksə də, sənin özün təki olar babalar, qürurlu, yuqarlı durar babalar. Biz babalar şeiri haqqında söz açanda bilirik ki, babalar nəslin qocaları olur, nəslin aqsaqqalı olur. Ömrünü o nəslin yaşaması üçün, böyüməsi üçün, nəvələrinin ərsəyə gətirməsi üçün sərf edən bir varlıqdır babalar. Babaların bir qocalığı da var. Bu qocalığa da sizin şeiriniz olmalıdır. Sən yaman yapışıbsan yaxamdan mənim, nə salıbsan çölə düzək qocalıq. Sən ki taqətimi əldən alıbsan, arsızsan, gülürsən üzə qocalıq. Həyat tamaşası sonuna çatıb, əcəl yaxınlıqda marğa yatıb, ömrün öküzü palçığa batıb, qüvvət də gəlməyir dizə qocalıq. Gözüm dolub ürək qəhərlənibdi, əcəl atı artıq yəhərlənibdi. Ay namərd, deyəsən zəhərlənibdi, mənim üçün tutduğum güzə qocalıq.
Sən yetəndən sonra ömür qısalıb, qəlbimi yüz qorxu əndişə alıb, zavallıyam işim Allaha qalıb, əl sən məndən gəlmə bizə qozaqlıq. Dünya, insan oğlu yaxşı bir gün gördü mü? Adəm, Həvva, sənə gələli dünya. Sinəmə su bu matəm naləsi, Qabil vurub Habil öləli dünya. Min dərdi var, qardaş olsun yabacı, ata, ana bir xoş günün möhtacı. Baxıram batinin zəhərdən acı, zahirin sığallı, cilvəli dünya. Düz fətin yoxdur, peşən xəyanət, namətli etdin özünə adət. Gərdişkən yağdırıram, min lənət, iç yüzümü görüb biləli dünya. Səndə ki bir düstur bərqərar olub, nadan hörmətdədir, aqil xar olub. Yaxşının qisməti, ah uzar olub, ah hər işi gülünc, gülməli dünya. Zülmün daim sertək çoşub çağlayır, qəm ləşkərin yollarımı bağlayır. Zavallı da acı-acı ağlayır, çəkdiyim dağları görəli dünya. Bir şiirinizdə var özünüz haqqında Deyiləm adlı. O Deyiləm şiirini də tamaşaçılarımıza çatdırsan daha gözəl olar. Bu Deyiləm şiiri bir qədər rəzzas xarakterlidir. Tamaşaçılar da mənim bağışlasın, biraz özümü öyrən burada. Şairlərin özgə vəziyyətlərdir nədir ki? Bir vüqarlı insanam mənə qardaş, özgə süfrəsində yalanam deyiləm. Az qalsam da əl açmaram namərdə, Türkü kölgəsində dolanam deyiləm. İşyüzlü olmaram doğub mərdana, yaltaqlıq etmərəm düşsəm də qana, məğrurlu xislətim durram mərdana, bir kəsə yapışıb culanam deyiləm. Ürək alovludur qoymaz söhəm mən, çətindir tutduğum yoldan dönəm mən. Qaçağam, oynağam, bir köhlənəm mən. Eşək quyruğuna cuvanam, döyləm. Pay gəlib xudadan, saf mayalıyam. Şair ilhamlıyam, bir ziyalıyam. Təbiyyətən nurlu, həm ziyalıyam. Hər əsən kürəkdən, qaralam, döyləm. Haqqım düsturudur, bilmirəm niyə. Çoxu tez bulanır, dönür lehməyə. Məni yüz çalxala gəl bulan deyə. Dəryaya zavallı bulanam deyiləm. Özünü təriflədin, bu yaxşıdır. Adam mütləq özünü tərifləməlidir. Çünki belə bir rəvayət var ki, göydən böyük bir daş tükdən asılıdır. Kim özünü bəyənməsə, həmən tük, həmən daşı bıraxacaq onun üstünə. Ona görə, hə, özünü mütləq bəyənməlisən. Və özünü bəyənmək həm də Tanrıdan, onu yaradandan razılıq deməkdir. Yetişib şiiri haqqında bəlkə bir iki söz deyəsən. Ümumiyyətlə, dövrədən narazılıq əsasən şeylərin çoxunda xas olan xüsusiyyətidir. Bu yetişib şiiri də o cümlədəndir. Yetişib. Bu namərd dövrənin Hüskəndinə bax, gəlib ağır bir zamana yetişib. Heç yana çatmayır, hayım arayım. Dərd yenibdir, azar cana yetişib. Başa gəlir ömrüm hər günü baha, həyat səhrasında gəzmirəm daha. Dər kəsib üstümü, gözlər əcdaha, ayrılan vaxt vədəm sona yetişib. Tanrının köməyi yetər beləmi? Tökülüb, tökübdü başıma dərdi, ələmi. Görüm sınsın onun yazan qələmi. Hər qanı qadası maliyyidir. Ömrüm keçib gedir sanki bir yuxu. Giryan gözlərimə sanki qəhətdir yuxu. Əcəlin atdığı alovlu oxu süzə-süzə yana-yana yetişib. Qoyun deyim budur sözün kəsəsi. Daralıb, kəsilib, çatmır nəfəsi.
Yazık zavallının ah nalesi bülent olur Asivan'a yetiş. Bilmedim şiiri de var. Belki onu da tamaşaçlarımıza sattırasa. Diye böyle yolda diğer iş. Ağlım çaştı fələklə nərd oynadım. Attığım zər yekdi, şeşdi, bilmədim. Ömrüm keçdiyi qara günlər içində sinə dağım birdi, beşdi, bilmədim. Rəvaş tapdı bir qəribə bazarı. Bəxşiş oldu mənə dərdi, azarı. Çatdım adamlara dövləti, varı. Səhvin sonra başa düşdü, bilmədim. Bir acayip düstur dünya deyiləyib. Namərdlərin yolunu aba deyiləyib. Mənim seçlərim bərba deyiləyib. Yolum nədən dağdı, daşdı, bilmədim. Dünya baqi, ömür fani deyiblər. Qələm çaldım, açdım neçə eyiblər. Bir də gördüm, əl ayağımı yeyiblər. İtilərini haçan açdı, bilmədim. Üstə geç salsa da haq gölgəsini, yenə qəlbən duydu Tanrı səsini. Zavallı götürdü eşq badəsini. Ancaq onu kimlə içdi, bilmədim. Vallahi içmədi ya içdi, bilmədim. Mən də tamaşaçılara demək istəyirəm ki, bu şeirlərin sonundakı şair zavallı zavallı kəlməsi işlədir. Bu onun imzasıdır, bu onun təxəllüsüdür və o da şeirlərin həmişə zavallı kəlməsindən bağlayır. Borçalıda ümumiyyətlə istər qara yazı bölgəsi olsun, istər qara çöp, istər yuxarı baş keçid, Barnaul bölgəsi olsun. Bunların hamısının içərisində bir dənə gözəl, şirin bir ifadə var. Azərbaycanda bu ifadəni çox sevirlər. A tamanam. Bu ifadə hər yerdə xoş söz, xoş məram, xoş niyyət üçün işlənir. Bəlkə sənin o yadındadırsa da bir atam anam şeiri var, onu da tamaşaçılarımıza çatdırasan. Çox gözəl. Atam anam. Əylən işlərim qoşub, düzən birəm, atam anam. Zamanənin zərbəsini, dözən birəm, atam anam. Dərdi sərim yüzdən aşıb, bir-birinə çox çulaşıb. Kələfim yaman dolaşıb, çözən birəm, atam anam. Xumarlığım meydən düşür, mənə bəla göydən düşür. Ayaqlarım heydən düşür, gəzən birəm, atam anam. Ömür keçir duman kimi, ötüb gedir bir an kimi. Dalğalıdır ümman kimi, üzən birəm, atam anam. Zavallı qurbandı dosta, az görünür toyda, yasta, əcəl gəlir oğrun asla, sezən birəm, atam anam. Tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, Bədrəddin Vəliyev zavallı təxəllüsünlə yazdığı bütün şiirlərdən başqa onun publistik yazıları da var ki, o yazılar gözəl devrimizin, zamanımızın tələbi səviyyəsində gözəl faktlarla oxucuya çatdıran yazılardır. Bu yazılar həm devrim ətbuatda, həm də kitabında arzul olaraq gedir. Onlardan ən gözəli isə mənim xoşuma gələn odur ki, son vaxtlar sən Purçalının ən gözəl, müqəddəs varlığı olan saza, sözə, folklorumuza yazdığın yazılardır ki, o yazılar inşallah səni elə bilirəm ki, bir şair kimi, həm də bir folklorşünas kimi gələcəkdə oxucularımıza çatdıra biləcək. İnşallah. İnşallah. Təşəkkür edirəm ki, gəldiniz. Sağ ol. Təşəkkür edirəm ki, öz yazmış olduğunuz həm yeni şiirlərinizi, həm də o gözəl kitabınızda, o nəfis kitabda gedən şiirləri tamaşaçılarımıza çatdıra bildiniz. Bunun üçün həm sizə tamaşaçılarımız adından, studiyamız adından, həm də bizim studiyamızın əməkdaşlarına mən tamaşaçılarımız adından təşəkkür edirəm. Sağ olun.
Sağ olun, mən də həm sizə, həm studiyanın işçilərinə, həm də ümumiyyətlə tamaşaçılara və tamaşaçılarla bərabər bütün dünya Azərbaycan xalqına, dünya Azərbaycanlarına uzun ömür, can sağlığı, gözəl gün, gələcək arzulayıram və Allahın nəzəri həmişə Azərbaycan xalqının üzərində olsun. Amin. İnşallah.